Allahumma salli ala Muhammed ve ala Muhammed. Selamun aleyküm. Mübarek Recep ayına o kadar. Mübarek Emre Müminin elese mübarek Mevludu. Akşamıdır Mevludu'na ala kadar. Ve inşallah bahar bayramlarıdır. Bir dəstə müminlər, bəzilərin adını çəkəcəm, bəzilərin inşallah ki, çox sayılı qardaşlardır, yardım eləyiblər. Başda Neftçilər Xəstəxananın həkim heyəti, Fuad qardaşımız, Famil qardaşımız ki, maddi dəstək olublar bir çox ailələrə, maddi də yardım eləyiblər. Sonra canım sizə desin, həzandan çoxunu adı çəkə bilmərəm, efir vaxtınızı almayayım. Allah dünya və axirət üzə abad eləsin. İndi bu kərvana kim qoşuldu? Xoş halına. Kimlər ki, hələ də bəhanələrlə yaşayır, Allah onları haqqa hidayət eləsin. Bir daha Qurana müraciət eləməyə dəvət eləyirəm ki, Allah Taala verdiyi ruzuların hökmünü bir daha da araşdırsınlar. Biz gəlmişik Murad balanın yanına. Murad bala gidrosefaliyadır. Beynindən iki dəfə əməliyyat olunub, şunt qoyulub. Mənəvi, maddi, fiziki dəstək olmaq istəyənlər əlaqə qura bilərlər. Telefonla ekranına yaz nömrəni mənim. Mənim nömrəm 070-755-8594. Mənim nömrəm 070-755-8594. WhatsApp nömrəm mövcuddur və WhatsApp-da profil şəkili bank hesabıdır. Hər kim hər istəsə yardım eləmək, maddi, fiziki, mənəvi, hansısa bir sualı yaransa, bank hesabı maddi dəstək üçündür. Xahiş edirəm, əgər bank hesabına nəsə yatırım eləyirsə, mənə xəbər eləyir ki, bəs bu miqdar Muradundur, Ləmanundur, Fatiməndir, yaxud da hansı istiqaməti istəsə, dönə-dönə xahiş edirəm, mənə xəbərdarıq eləmək şərtinə. Yoxumdur deməyiz, 1 manatdır, 5 manatdır, amma ahirət aqibətimizin xeyri olması üçün mütləq şəkildə ki, sədiqələ eləyirsiniz. Amma ola bilər fikirləşərsiniz ki, mənim 1 manatımdan kimə nə çarə olar? 10 nəfər, 20 nəfər, 50 nəfər, 100 nəfər. Dünəndən bir günə inşallah Allahın lütfi ilə 800 manat bir, təxminən 1000 manata yaxın yardımlar olunub və bu 1000 manatı insanlar ki, Allah verəndən veriblər. Heç kim narahat olmasın ki, onun ruhusu azalacaq. Murad balanın ailəsi ilə kim istəsə əlaqə qurmaq. Bir dənə də vurğulayım ki, 70 manatlıq pensiyayla ana balanla yaşayırlar. 100 manatlıq kirayədir, kommunal xərclərdir, dava dərmandır, daimi pampers lazımdır, daimi tibbi yardım lazımdır və bunlar hamısı maddiyyətə bağlı olan şeylərdir. Yəni ki, sizlərin iştirakiyə ehtiyacı var və tələb olunur. Ailə ilə əlaqələr naməhrəmdir deyə xahiş olunur. Kim istəsə şəxsən iştirak eləmək, Allaha şahid gətirirəm ki, siz verdiyinizi inşallah, amma bir şərtlə ki, hesaba yatırım eləyəndə, əgər hər hansı ünvanla olsa, ad mənə çəkir və WhatsApp-ıma atus çəkir. Əks halda hesaba yatırılan pul nəzərimizdə olan 7-8 ailəyə paylanacaq, bölünəcək belə deyək. Bir daha bayramlarınız mübarək. Assalamu aleykum və rahmatullahi və bərəkatuh.